Son illər Salyan rayonunda istixana şəraitində xiyar-pomidor əkində maraq artıb. Dövlətin sahibkarlar üçün yaratdığı mümbit şəraitdən yararlanan salyanlı fermerlər bu il xarici bazarlara 1000 tonlarla pomidor məhsulu çıxarmaqla ölkəmizə daha çox valyuta gətirmək niyyətindədirlər. Salyanlı fermerlər ötən ilin dekabrından istixanalarda yetişdirdikləri pomidorun yığımına başlayıblar. Artıq bir neçə gündür ki, rayonun Kürsəngi kəndi ərazisində fəaliyyət göstərən 5 hektarlıq istixana kompleksində pomidor yığımı davam edir. Yığılan pomidorun əksər hissəsi xarici bazarlara çıxarılır. Qiyməti də təsərrüfat sahiblərini qane edir. Dekabr ayından bu tərəfə biz məhsul yığımına başlamışıq. 120 tondan artıq məhsul əldə eləmişik bugünə qədər. Məhsulun əlbəttə böyük bir hissəsi Rusiya bazarlarına ixrac olunub. Fermerlər deyir ki, Salyanda istixana şəraitində yetişdirilən pomidor məhsulları həm dadı tamı, həm də tez yetişməsinə görə digərlərindən fərqlənir. Aran yerində istixanaların iqliminə görə bitkini yaxşı inkişaf elətdirmək olur. Həm torpağa istilik tez düşür, günəşdə olur, yüksək dərəcəli effekt almaq olur bitkidən. Məhsuldarlığı da yüksək olur. Salyanda 131 hektar sahədə 538 istixana fəaliyyət göstərir. 10 hektar sahədə yeni istixanaların salınmasına başlanılıb. 2017-ci ildə istixana şəraitində yetişdirilən məhsullar hesabına ölkəyə 40 milyon manatdan çox gəlir gəlib. Eyüb Məmmədov, Vüqar Məlikov, Salyan.